Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzi Prezident İlham Əliyevin yerli və xarici media nümayəndələri üçün keçirdiyi mətbuat konferansına dair webinar keçirib. Webinarda mətbuat konferansında qeyd olunan bir sıra məqamlar, xüsusən Azərbaycanın xarici siyasət prioritetləri, Cənubi Qafqazda yaranan yeni reallıqlar və sülhə dair məsələlər müzakirə olunub. Prezident İlham Əliyevin mətbuat konferansında vurguladığı kimi, dünya mətbuatının Azərbaycana qarşı münasibəti artıq dəyişir. Reallıqlar daha yaxşı dərk olunmağa başlayıb və bunun ən yaxşı yolu Azərbaycana gəlməkdir. Webinarda sözü gedən məsələyə münasibət bildirən politoloqların fikrincə, Azərbaycan artıq informasiya blokadasını sındıra bilib. Xarici ölkələrin səfirlərinin, diplomatik nümayəndələrinin, eləcə də jurnalistlərin işğaldan azad olunmuş ərazilərə səfəri və erməni vəhşiliklərinə şahid olmaları bu yolda xüsusi rol oynadı. Amma bütün bunlarla yanaşı, hətta post-müharibə dövründə də biz bəzi ölkələr tərəfindən Azərbaycana qarşı ikili standartlar siyasətinin şahidi olduq. Heç bir, misal üçün, qətnamələr, hətta qəbul olunmuş müraciətlər parlament çərçivəsində icra olunmur. Onda niyə bunlar bu yolla gedir? Çünki onlar seçilmiş insanlardır və onların seçilməsində həm Fransada, həm Amerikada, həm Niderlandda erməni dairələr böyük bir maliyyə dəstəyi nümayiş etdirir. Webinarda qlobal kontekstdə də bəzi məqamlara toxunulub. Ekspertlərin fikrincə bu aspektdən Amerika Birləşmiş Ştatlarında Joseph Biden'ın hakimiyyətə gəlməsi və onun xarici siyasətlə bağlı açıqladığı prioritetlər bizi də maraqlandırır. Çini böyük strateji rəqib eləmək istəməsi və bu çərçivədə Çinin qlobal ən böyük strateji proyekti Bir quşaq, bir yol proyektidir. Bunun əsas kritik məqamlarından biri də Azərbaycan üzərindən keçir. Digər tərəfdən Rusiyaya açıq rəqabət, xüsusən Avrasiya coğrafiyasında rəqabət, Post-Sovet coğrafiyasında rəqabət mesajları verir. Son 25 il biz balans siyasətində bu təzyiqlərə dayanaq gətirə bilirik və bu təzyiqləri fürsətlərə çevirəcək yaradıcı modelləri ortaya qoya bilirik. Politoloqlar hesab edir ki, erməni siyasətçilər hakimiyyətə gəlmək üçün sadəcə qisasçılıq çağırışlarının arxasında gizlənir. Bu qisasçı şüarlar onlara yalnız hakimiyyətə gəlmək üçün lazımdır. Pərvin Muradzadə, ATV Xəbər.